Dostlar, herkese salamlar. Artık çok uzun bir müddətdir ki, mənim videolarımın şərhlərində herkes soruşur. Biz necə yatırım etmədən gəlir əldə edə bilərik? Biz necə vaxtımızı internetdə xərcləyərək pula çöndərə bilərik? İlk öncə onu qeyd edim ki, siz buradan yüksək gəlirlər əldə edə bilməyəcəksiniz. Lakin boş keçirdiyiniz vaxtda hansısa bir məbləğə çöndərə bilərsiniz. Odur ki, diqqətlə izləyirik. Daxil oluruq internetə, bizə rahat olan browserdə açırıq yeni bir səhifə. Profitcenter.com. Baxın necə yazılır. Belə yazdıq, daxil oluruq. Belə bir sayta daxil olacaqsınız. Bu saytda nələrdən pul qazanmaq olar? Harasa bir kommentariya yazmaqdan, paylaşmaqdan, hər nəsə bir postu, hansısa bir videoya baxmaqdan, haradasa bir dostunuzu çağırmaqdan, ora qatılır və s. kimi, like-lardan falan filan. Aşağıda xaçu denik düyməsini görürsünüz, knopkasını. Klik edirik bura. Yəni, pul istəyirəm. Daxil olduğumuz səhifədə çox sadə bir registrasiya keçməli olacaq. Bu registrasiyanı keçmək üçün bizə lazım bir dənə e-mail. Və salam. Login-ə yazırıq, məsələn, yazaq bura. Elşad Rael. Hətta gəlin, birinci hərfini balaca edim mən. E-mailimizi da qeyd edirik. Yazaq bura. tiktok.dersleri@gmail.com Və aşağıda çıxan testi, mütləq şəkildə, çox adam burada çaşır, aşağıda çıxan testi oxumalıyıb. Deməli, отметьте изображение с девушками. Yəni, qızların, qız və ya qız şəkli olan şəkli klik edin. Baxın, klik edirəm mən bu qız şəklinə. Поехали. Deməli, поздравляем. Bizim e-mailimiza artıq göndərildi mesaj registrasiya haqqında. Gəlirik biz e-mailimiza. Baxın, e-mailimiza gəldi. Bizim Profit Center'dan qeydiyyatla əlaqəli bütün rekvizitlər. Deməli, baxın, burada parolumuz var bizim. Deməli, Elşad Rael bizim istifadəçi adıdır. Amma daxil onda yenə də e-mail mən istifadə edəcəm. Bu parolu kopyalayırıq. Yenidən qaydırıq həmin sayda. Yox, yenidən qaydırıq bu e-maila. E-mail da aşağı hissədə görürsünüz ki, для активации аккаунта пройдите по ссылке ниже. Yəni ki, bu аккаунт активация eləmək üçün bu linkə klik edin. Deməli, bu linkə klik edirik. Açılan bu səhifədə artıq bizim ID-miz, kod aktivasiya görsənir. Deməli, отметьте изображение с домами. Yəni ki, aşağıda deyir ki, bu şəkillər arasında dom, ev hardadırsa ona klik edin. Evə klik edirik, aktivirovat və bizim akkaunt aktiv olundu. Yenidən daxil oluruq. Yazırıq bura. tiktok.dersleri@gmail.com Burada parolumuzu həmin o e-maildən kopyaladığımız parolu yerləşdiririk. Və yenə də aşağıda отметьте изображение с бананами. Banan olan şəkil seçin. Seçdik. Vayti. Deməli, daxil oluruq biz akkauntumuza. Baxın, dostlar, daxil olduq. Daxil olduqdan sonra biz gəlirik burada, deməli, zarbatıq. Basırıq zarbatıq bölməsinə. Bax, menüda, bax, burada menüda yuxarıda zarbatıq görürsünüz. Zarbatıqa gəldik. Baxın, zarbatıq qıraqda həmin bu hissədə var. Surfing saytı, saytları gəzmək. Məsələn, perixodu bölməsinə keçək. Perixoduya bassaq, hələ burada klik etsək. Görürük ki, bizdə bir spisk açıldı. Bu, o deməkdir ki, həmin bu linklərə biz klik etsək və müəyyən bir müddət o linkdə qalsaq, bizə qazancı verəcək. Qarşısında yazılır nə qədər qazancı verəcək, neçə rubl və nə qədər biz qalmalıyıq o linkdə. Baxın, mənim hesabım hal-hazırda. Baxın, основной счёт 0 görsənir ikisi də. Əgər biz gəlsək burada, burada sual işarəsi var, görürsünüzmü? Bu sual işarəsinə klik etsək, açılan aşağıdakı informasiya da görür ki, yuxarısını heç oxumağa ehtiyac yoxdur bir o qədər iminlə bu bölmədə. Baxırıq ki, 20 saniyə yazıb, 20 sekund. Yəni, 20 saniyə biz bu saytda klik edib qalsaq, bizə bu qədər məbləğ pul gələcək. Klik edirik bura. Baxın, sayırıq indi 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11,
12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Və artıq mən geri qayıtdım yenidən sayda. Baxın, həmin o iş mənim üçün burada itdi. Artıq digər işlərdir, yəni yerinə yetirdim, yeni perikodu bölməsindəyim. Və hesabımıza baxırıq, dostlar. Həmin o 0.25 rubl mənim hesabıma köçmüş oldu. Hesabdan pul necə çıxardırıq? Həmin bu yığılmış olan pulumuzun aşağı hissəsində bu visi düyməsinə klik edirik və açılan bu pəncərədəki bu kaşloklara pulunuzu köçürə bilərsiniz. Suallarınızı şərhlərdə qeyd edin, videonu bəyənin, ümid edirəm faydalı oldu hər birinizə.